bu arada Ermənistan COP29 faxtı Azərbaycanə hücuma hazırlaşır Sənsasiyon detallar çıxıb ortaya, onu sizinlə bölüşmək istəyən politoloq Asif Nərimanlının mövzu ilə bağlı açıqlamasıdır. İrəvandan Bakıya qarşı, Azərbaycan Ermənistan'a qarşı hərbi planlar qurur iddiaları intensivləşib. Ar Ararat Mirzoyan bu iddianı Varşava forumunda beynəlxalq ictimaiyyətə təqdim etdi. Ardınca isə Erməni rəsmiləri və mediyası aktiv şəkildə gündəmə gətirdi. Son olaraq Paşinyanın partiyasında sədr müavin olan Vaqan Aleksanyan Azərbaycanın Ermənistana hücum üçün zəmin hazırladığı iddiası ilə çıxış edib. COP29 ərəfəsində sülh müqaviləsinin imzalanmasına təkid edən Rəsm Miravanın parallel şəkildə Bakı hücum edəcək iddialarını tirajlaması isə siyasi və hərbi məqsədlərin tərkib hissəsidir. Siyasi hədəf sülh müqaviləsi layihəsini yarımçıq imzalamağa çalışan İrvanın Bakının bütün bəndlərinin razılaşdırıldığı müqavilə yanaşmasını sülhə qarşı olmaq kimi göstərməyə çalışır və Ermənistanə hücum edəcək iddiaları ilə Azərbaycanı ittiham altına salmaq diqqəti Bakının sazışla bağlı mövqeyindən yayındırmaq istəyirlər. Hərbi hədəf nədir? Ermənistan bu iddialarını dırnaq arasında isbatlamaq və hücum edən tərəf kimi Bakıya qarşı beynəlxalq təzyiqi gücləndirmək məqsədi ilə kiçik çaplı da olsa sərhəddə təxribatlara əl ata bilər və bunun məs COP29 tədbiri zamanı edəcəyi ehtimalı da ön plandadır, dəyərli izləyicilər. COP29 zamanı Mümkün təxribatlarla qarşıdurma yaratmaq İravana iki istiqamətdə sərfəlidir. Birincisi, Azərbaycanı hücum edən tərəf kimi göstərməklə beynəlxalq iqlim tədbirində sülh saxişinin imzalanması çağırış edən oyunçuları Bakıya təzyiq siyasətinə sövq etmək. İkinci məqsəd və ikinci istiqamət nəyə görə sərfəlidir? O da Azərbaycanın kop atəşkəsi təşəbbüsünü zədələmək, Bakının imicini və əldə edə biləcəyi dividendləri sıradan çıxarmaq. Bu məkrli oyundan bizim hamı biz xəbərdarıq. Mümkün təxribatlarda COP29-un Bakıda keçirilməsinə etiraz edən və hazırda tədbir üzərindən Azərbaycanla qarşı kampaniya aparan qüvvələr, ölkələr də maraqlı tərəflərdir və onlar Azərbaycanı bu protestdə sadəcə və sadəcə də, e, belə demək də Azərbaycanla qarşı bu prosesdə sadəcə və sadəcə düşmən mövqeyindən dayanırlar və eyni zamanda Ermənistana isə dəstək verirlər. Dəyərlilər izləyicilər